Geldim limana. Napoli'de bir neçə liman var. Bu əsas limandır. Buradan adalara gedir. Bərələr. Sonra Amalfi'ye gedir. Positano'ya gedir. Sorrento'ya gedir. Yani belə çox canlı, çox işgüzar bir limandır. Hansı qəribəlik var burada? Məsəl üçün, mən əvvəlcədən növbələrdə durmamaq üçün online bilet aldım. Neapol Capri. Neapol Capri biletini aldım. Verdim gediş dönüş 40 avro hardasa. Və hesabımı belə götürmüşdüm ki, gələcəm burada, birbaşa gedəcəm, minəcəm bəriyə. Amma əfsuslar ki, belə deyil. O məndə olan online ticketlə, yəni online biletlə gəlməlisən bura. Burada növbə var. Növbədə durmalısan, yaxınlaşmalısan kassaya. Kassada göstərməlisən ki, bax mənim biletim var. Onun əvəzində, bu elektron biletin əvəzində sənə yeni kağız bilet verəcək. Da bunun mənası nə oldu? Onu anlamadım. Amma indi deyir, palazı bürün, əllə sürün. Gəlmişəm indi növbəyə baxın. Bax, bu növbədir. Buradan bir neçə növ bərələr gedir. Bərə gedir, belə asla bərə gedir. Sonra var su altı qanadlarının üstündə gedən, o Sovet dövründə raket deyirdilər onlardan. Mən onu aldım. Düşünürdüm ki, vaxt çox fərq böyük olacaq, yəni gedib çatmaqda. Amma əslində 10 dəqiqə cəmsi fərqi var. Bu böyük bərə 50 dəqiqə gedir, bu su altı qanadları üstündə olan gedir 40 dəqiqəyə. Amma nəyə görə mən, yalnız vaxtına görə deyil, o böyük bərələr, onlar həm də avtomobil daşıyırlar. Yəni, insanlar burada maşınlarını yükləyirlər, gedirlər Capri adasına. Ya Capri adasına, ya digər adalara. O isə biraz əziyyətlidir. Yəni, sən bəriyə minəndə gedirsən o maşınların arası ilə və s. və laxır. Burada isə birbaşa gedib salonda əyləşirsin. İndi mən belə güman edirəm. Hələ minməmişəm. 5-10 dəqiqədə bu növbədə durdum və aldım deyə biletimi verdilər. İndi gedim görüm haradan tərpənir. Burada bir neçə şirkət var. SNAV, NLG, Karimar, yəni bir neçə şirkət var. Bir neçə şirkət var, daşıyıcı şirkətlərdir. İndi gedib özümünkini axtarıram. Belə bir bərədir. Qayıqdır, bərədir, gəmidir. Excuse me. Pəncərənin qabağında oturum da. Bura biraz tez gəlmək lazımdır ki, yaxşı yerləri tuta biləsən. Çünki hamı istir pəncərənin yanında otursun, hamı yersə yer çatmır. Gedib kapitandan soruşdum ki, bəs kapitan müəllim, burada paluba yoxdur. Elə ancaq içəridə oturmalıyıq. Deyir, bəli, ancaq içəri. Özü də kifayət qədər soyuq cavab verdi. Belə italyanlar adətən üzgülər olur, şiridil olur. Bilmirəm, niyə belə oldu reaksiyası. Bəlkə o sualıma reaksiyası oldu ki, mən dedim, bəzi ingiliscə danışırsınız, yox. Yox, yox da, əllə, ayaqla başa saldım. Dedi, yox. Inside, only inside. Yəni, bunu ingiliscə bilir. Əzbəriyib, o qədər yaxın soruşublar ki. Yəni, bu, belə, özü də kondisioner də zəif işləyir, kifayət qədər istəyir. Yəni, konfor çağrıdan deməzdim ki, icialdır. Capri otellərinə gələnləri qarşılayırlar və bagajlarını yükləyirlər belə arabalara aparırlar. Capri. Bizim bərədir, orada dayanıb. Bu digər şirkətindir, NLG.
burada pəncərə var, açıq pəncərələrdir. O birisi isə lap yaxşıdır, baxıram ki, palovası da var, yəni bayırda oturmaq olar. Bizimkində isə heç nə çəkə bilmədim. Adaya yaxınlaşanda bunu gözəllikləri çəkə bilmədim, çünki pəncərələri açılmırdı, pəncərələri çirkli idi. Hələ üstəlik isti idi. Çox qarışıqdır. İnsan çox. Bugün bazar günüdür. Əslində heç ara günlərdə Kapri turistlərindən körlük çəkmir. Bugün isə 2 qat, 3 qat çox insan var. Çünki dediyim kimi bazar günüdür. Bax, bələdən düşüb şəhərə çatana qədər bax belə insan axının arasından keçməli olursan. Buranın məşhur mağarası var. Grotta Azur adlanır. Onu maraqlandım ki, neçəyədir bilet? Deyir, 20 avro gediş gəlişdir. 14 avro da ora, həmin o mağaraya giriş haqqıdır. Yəni, ümumilikdə 34. Bu, Kaprinin ən tanınmış yerlərindən biridir. Bura Kaprinin döyünən ürəyidir. Limandır. Yəni, digər şəhərlərdən, digər adalardan gələnlər burada düşürlər və buradan öz ekskursiyalarına start verirlər. Mən isə gedirəm indi funikulyor var burada yuxarı qalxmaq üçün. Ümumiyyətlə, bu Amalfitan sahillərinin özəlliyi ondan ibarətdir ki, burada gördüyünüz kimi, keçim göstərim. Bütün şəhərciklər belə sahildən qalxır dağlara. Hamısı belədir. Amalfi belədir, Pazitana belədir, Sarenta belədir, Elinyapolin özü də belədir. Piyada da qalxmaq olar, amma mən tənbəlliyimə qalib gələ bilməyib, funikulyorla qalxmaq istəyirəm. Gəldim, bilet aldım. Burada da məntiqsizlik var. Funikulyor oradadır. Amma kassaları aralıqda, yəni yanında etməyiblər. Ona görə gəldim bura ki, bilet aldım. Bir getməyə, bir qayıtmaq. 4 peçəsə avro pul verir. Gedək. Həm də fiziki cəhətdən biraz gərək sağlam olasın. Çünki qalxırsan, düşürsən, belə düz küçə yoxdur burada. Ya gərək, əgər dənizdə çimmək istəyirsən, sən gərək aşağıda dəniz qırağında otel götürəsən və yaxud yuxarıda götürəsən sadəcə mənzərələrdə zövq almaq üçün. Yəni, başqa səbəb görmürəm mən burada gəlib oteldə qalmaq üçün. Bu bölgə Limoncello-nun vətənidir. Məşhur italyan içkisi Limoncello. Ona görə artıq brenddir. Limon bu tərəflərdə brenddir. Limoncello haqda, limon haqda az sonra danışacağım sizə. Hələlik edək bu avqust bağlarına baxaq. Villa Krupp. Otel yerləşir həmindir o Krupp-un villasında. Yəqin ki, indi bilirsiniz, belə bir maqnat var idi, multimilyoner Alfred Krupp, Almaniyanın tanımış biznesmenlərindən, zənginlərindən biri. O, bu bağları o salmışdı. Hello! Bir avro 50 sentdir giriş bura. Cənnətdir sanki. Həqiqətən də o Krupp sövqlü insan olub. Görün, harada özünə yer alıb və
Əməli başlı botanika bağı salıb. Çox gözəl yerdir, çox. Capri adası. Capri adası əslində balaca bir adadır. Neapolitan körfəzində yerləşir və uzunluğu 10 kilometr, eni də 2 kilometr yarımdır, səhv etmirəmsə. 14 min cəmisi əhalisi var, amma milyonlarla turist gəlir bura hər il. Bax, bugün bazar günüdür, adam əlindən tərpənmək olmur, hara gedirsən növbələr, yəni açığı deyim, biraz sıxışdırıcıdır. Bura gəlmək ən yaxşı zaman, buraya gəlmək üçün ən yaxşı mövsüm, mən belə düşünürəm ki, oktyabr filan olar, bax belə, həm hava çox isti deyil, həm turist bir o qədər də çox yoxdur. Buranı isə bu Caprini, Capri eləyən vaxtı ilə Roma İmperatoru Avqust oldu. Bizim eranın 27-ci ilində o buraları bəyənib, özünə burada şəxsi iqamətgah inşa etdirdi, tikdirdi və ondan sonra artıq Roma İmperatorları buraları çox bəyəndilər. Burada İmperator Tiberi, burada Caligula nə hoqqalardan çıxırdı, nə oyunlardan çıxırdı. Onlar buraları sevdilər, hərəsi özünə bir villa tikdirdi burada, iqamətgah. Və bugün adaya yaraşıq verən elə həmən o villalardır. Qalxın biraz yuxarı, oradan da mənzərə açılır. Və həməşə elitar kurort olub. Lakin 19-cu əsrdə İngiliz səyyahları bu tərəflərə gəliblər və müasir dildə desək, onlar piyar etdilər bu adanı. Və ondan sonra bura başladılar rəssamlar, şairlər, yəni belə bagema gəlməyə başladı. Və kurort populyarlaşdı və artıq o elitar deyil. Düzdür, buranın otelləri kifayət qədər bahadır, bahalı otellərdir. Amma yəni kim istəyir gələ bilər. Elə gəlib bir günlük burada gəzmək məncə kifayətdir. Bax belə, ayrılma məndən, mahnıda deyirik, ayrılma məndən. Ayrılma məndən, mən sizi Capri və ümumiyyətlə bu Amalfiyan sahilləri ilə tanış edəcəm. Planında var Amalfiyaya gedmək, sonra Ravellaya gedmək istəyirəm, sonra Positanaya gedmək istəyirəm, Sorrentoya gedəcəm vaxt qalsa və sonra dönəcəm. Vətənə gedəcəm, Qəbələyə. Caprinin yuxarı hissəsindən, Capri dağlarının üstündən, bax belə mənzərə açılır. Suyun rənginə baxın, firuzə rəngindədir. Və oradan bax belə cığır qalxır piyada yolu. Qalxır. Düz bax o villaya qədər. Afrodita e Capri, Capri'nin Afroditası. Afrodita bilirsiniz ki, Yunan mifologiyasında gözəllik və məhəbbət ilahəsi olub. O dəniz dalğalarının köpüyündən dünyaya göz açıb. Bu isə yerli lokal Afroditadır. Soruşuram kart nə olar, deyir olar. Bir bank maaş kartı ilə ödəniş edəcək. Küyə düşmək buna deyirlər. Bax, eyni dondurmadır. Bir tin yuxarıda da həmin dondurmadan satılır, bir tin aşağıda da həmin dondurma satılır. Amma buradakı növbəyə baxın. Görün, növbənin uzunluğuna baxın. Ay. Marketing buna deyirlər. Bir balaca əfsanə uydurursan ki, məsəl üçün mi bilmirəm ki, burada həqiqət nədir, nəyə görə bunlar dururlar. Amma misal üçün bir tarixçə fikirləşirsən ki, vaxtı ilə hansısa dahi ya Safi Laren gəlib burada misal üçün dondurma yeməyi çox sevirdi.
Yeri gelmişken Safi Larey'nin burada villası var. Ümumiyyətlə burada çok bir çox məşhurlar, Thomas Mann, Rus yazıcısı Alexey Gorki, hatta Lenin de burada gelip istirahat edirdi zamanında. İtalya'da limonun xüsusi hörməti var. Siz bunun ölçüsünü görürsünüz. Bak, kolxozluk yemişleri olur. Bak, onun boyundadır. Özde buranın limonu, bu Capri tərəfin limonu. Yalnız Capri değil de, yani bu Amalfiyan sahilleri. Amalfi'dir, Sarenta'dir, Capri adasıdır. Burada limonlar bak böyle ölçüdədir. Qalın qabıqdır. Özde onlar şirin, biraz şirindiler elə bil. Azerbaycan, vay. Azerbaycan. Azerbaycan. Ego, you are Azerbaycan. This is a boss, Azerbaycan. Gracias. Pasta sipariş eləmişəm, onu getir. Ve burada limonlar dediğim kimi qalın qabıqdır ve şirindir. Bir qədər şirindir. Yani onu elə portakal kimi doğrayıb yemək olar. Müxtəlif likörlər düzəldirlər, müxtəlif turşu deyik de biz. Mesela ki, biz mar şarab düzəldirik, onlar limon şarab düzəldirlər. Amma limoncello kimi, limoncello, dünya şöhrətli bir brenddir limoncello, limondan düzəldirilən likör. Onun üstündə mübarizələr gedirdi, çünki limoncellanı Capri'dan əvvəl digərləri düzəltmişdilər ilk olaraq. Lakin Capri cəld tərpəndi və ticarət markasını birinci qeydiyyatdan keçirdi və hal-hazırda limoncello brendi Capri adasına məxsusdur. Hara gedirsən, bax, limon şirəsi satırlar və yeri gəlmişkən limonadın vətəni də elə İtaliyadır. Yəni limon burada xüsusi bir hörmətə malikdir. İndi isə pastamı sizə danış olsun. Giovanni? Hotel Parkers. Buonasera. Giovanni? No, I'm not Giovanni. I'm Vincenzo. Vincenzo. Nice to meet you. Nice to meet you. Mr. Garib? Yes. Oh, what a pleasure to meet you, Mr. Garib. I sent you, the email with the transfer confirmation and everything, and it's a great pleasure to meet you. Thank you very much. Pleasure Thank for you. Me. Thank and you. Enjoy your Sunday. Super. I was in Capri. Oh, wow. Magic place. Yes. Magic Thank you. Please. Thank you. It's nice when I give you the key. Buonasera. Buonasera. Thank you. Thank you. Good. Gracias. Okay, for you. That's for you, Mr. Gary. Gracias. Welcome. See you. Bye. Bye. Bu Grand Hotel Parkers oteliydi. Neapol'de en qədim otellerden biridir. 1870-ci ilə aid olan oteldi. Sanki müzeydi. Görürsünüz burada belə skulpturlar, rəsim əsərləri. İndi gedim görüm otağım necədir. Servis buna deyirlər. Bax, ben geldim səhər, tez idi, saat 10 idi, 10 yarısı idi. Dedi ki, sizin nömrəniz hələ hazır deyil, amma biz sizə bir nömrə veririk ki, siz gedib orada dincələsiniz, duş qəbul edəsiniz. Yəni, bax, qoymadılar ki, mən burada qalım.